Nə deyirdim? Bu gəldi yadımdan çıxdı. Nə deyirdim ay Allah? Az nə deyirdim yadıma sal. Doğrudan ad günündə. Az yadıma sal. Dedi, döner ne döner. O kadar söz danıştım ki yadımdan çıxdı. Öldüm ey day. Oy ay kızlar. Tez edim 28'e düşeyim. 18 mi lazım? Çürüyün mü? Neyse. Xodda maşini. Az burada maşını aldıracağım deyən kim idi? Hal aldı sənə. Az bu 100% mənə çoxdan istəyir. Mənə bu hansı maşını aldır? Hyundai Sonata. Az aldır aldır. Aldır kül başıma. Kreditlə götüzdür birinci. Sonra dalım verəcək. Telefonu yoxsa iPhone da aldır. Bir sən nə qar? Telefonu vur yerə. Köy qırıldı. Eşitsən? Qırıldı. Sən sevirsə məcbur səndən dar. Prosto elə qır ki ay bacı. Birdən alıb böyle məcə düzəltdirə biləsən də. Mən nətər eləyim? Bir sən nətər elə. Görüş. Telefonu ver bunun əlinə. Bunu belə daldan belə mıcıqla bunun əlindən düşsün. Nəsə bir şeylə telefon bunun əlindən düşsün. Nəsə elə bu aldas olsun. iPhone çıxır 15. Şu 14 tane yeni tane fark var. Bir sanat da mənim satımda 15 çıxırmış. Bunun rüsvət pulusu bundan artıq olacaq da. Hedef koy. Hedef yoxdur.